qabil gəlmişdi bunun içinə. Onun içində o müəyyən aparatları, nəyi, hər şey vardı. Bir axı bu belə yəhsiz böyüdü. Həm də bura elə bir şey idi ki, də belə deyirdi. Bunlar saydaşıdır. Çaydan götürülüb, sonradan bura betonlanıb bağlanıb. Qapı Giriş. Bu bir girişdir. İkinci girişdə o tərəfdəndir. Bura gəlir tunel ilə baş-başa gəlir. Bu əraziyə bələdə olmuyorlar, güman etməzlər ki, üzərində gəzdikləri meşəlik zonada ən güclü raket sərbəsinə belə davamlı tikili var. Cələbadın Ağdaş kəndində təxminən 1 hektarlıq ərazidə olan yeraltı tikilinin özündə hansı sirləri saxladığını demək çətindir. Bu obyekt 60-70-ci illərin tikincisidir. Yəni bu tikinti indi düzdür. Sovet dövründən qalma bir Mirasda burda hərbi obyekt tikilmişdi. Bu obyektin indi gördüyünüz kimi bura ştabıdır. Yəni bu ştabın burda e, qalıntılarından qalıb ki, nəyə görə ştabdır ki, çünki burda kabellərdən qırıntılar qalıbdı. Bu kabellər burdan Cəlləbadr rayonunda böyük bir vışqa tikilibdi. 60-cı illərdə telestudia adı ilə vışqa tikilibdi. Amma o Moskvayla olan rabitənin vışqası idi, yəni əlaqəsi idi. O rabita boşqaçısından bura e, xətt çəkilmişdi. Burada o xəttin hətta kommutator otağı da qurulmuşdu. Hə. Yəni biz uşaqdan buraları gəzib hamısını görmüşdük. Bura həmişə gecə-gecə gecə, gecə, gecə maşinlər gələrdi, maşinlər gələrdi. O maşinlərin içində o yəni kuzasında olan şeylər nə olsaydı o çadır içində olardı. İndiki çadırlardan yox ha. Yəni elə bükülürlərdi. Onu heç kəs bilməzdi. Gece gətirib yığardılar bura. Bəzən gecələr səhər durardın. Ağacın çayı vardı, saldatın çayı yoxdu bu dağlarda. Bax belə ha. Yəni elə hərbi baz idi ha bura. Deyərəm esirdi bəlkə Yeraltı belə bazadır amma bəlkə 1-ci də olmasa 2-ci idi. Çünki biz İranla nə axı həmsərhəddik burada. Nə idi o? 8 kilometr, 9 kilometr idi də. Yeraltı tikili demək olar ki, qərarqeh otaqlarını xatırladır və iç iç otaqlar hardasa labirint kimi bitir. Tikilinin divarlarının qalınlığı 1 metrə çatır. Otaqlarda oksigeni təmin etmək üçün borular var. Bu həm də Bu masalının Kalinovkası var Çalada. O rei ilə də bu sıyazdı. Ordadakı o qırıcı samolyotlar var ha. Onlar göydən gəlirdi, yerin altına girirdi. Rəhmətli həmim gələrdi, burada danışardılardı, o hə, saldat olmuşdu. Məsəl üçün arada deyirdilər, iş milyon keçib. Birə görərdin, and olsun bizi yaradan aha. Ay ay iş milyon 1 metrə keçibsə, məsəl üçün 5 metr keçimsə bir də onun je qırıcılar ordadılar. Əylə samolyotlar var. Ya Sovet vaxtı deyirəm. Sakinlərinin sözlərinə görə Sovet İttifaqı İran vasitəsilə ola biləcək təhlükə əsasıyla Cəllabatda güclü hərbi bazalar yaradır. Lakin bu hərbi obyektin tikincisi yarımçıq saxlanılır. 70-ci illərdə bu işin Gurçiyadan vaxtı xəbər yayıldı ki, bu obyektdə şpion var, yəni satqın var. Satqın Həmen bir major deyilən bir şəxs buranın çertyojlarını götürüb Amerika ötürmüşdü. Artıq çertyojlar ötürüləndən sonra buranın tikintisi dayandı. Gördüyünüz kimi çox şeylər yarımçıqdır. Bəzi yer quyuları, tunellər qazılıb, amma tikinti getməyibdi. Məktəbli olan dövrümüzdə bizi e, məktəbdən aparıb, həmen bu dedilər ki, sahələrdə hardasa bu həmen o şpion dediyimiz adamın, yəni çu agentin hardasa oturacaq bir yeri vardı. Biz onu kəndin girəcəyində bir dənə orada, eee, dərədə turba vardı. İnsan boyu hündürlüyündə o turba su keçir turbası idi, kiçik bir çay turbası. O turbanın içindən biz onun sumkasını tapdıq. Məktəblilər. Sumka tapılandan sonra bizə heçsə demədilər. Biz uşaq idik, yəni bilmirdik bu nə olan şeydir. Sumkanı tapıb verdik təhvil verdik orada hökumət orqanlarına. Sonradan bir neçə vaxtdan sonra məlum oldu ki, həmin o dediyimiz o Şpionajın simvolu kimi şou. Dünyanın bir çox yerlərində vahiməli hərbi bazalar indi açıq səma altında muzey kimi qorunub saxlanılır. Bu tip məkanlar nə qədər qaranlıq hadisələrə şahidlik etsələr də, tariximizin bir səhifəsi kimi yaddaşlarda qalır.